Kürdəmir rayonu Qara Mahmudlu kənd sakini olan hərbiçi Qarayev Famil Adil oğlu redaksiyamıza müraciət edərək bildirib ki, Qara Mahmudlu kəndində özünə məxsus ərazidə iki mərtəbəli ev inşa edib. 2001-ci ilin dekabrın 6-sında evi bir dəfə yandırmağa cəhd göstərsələr də vaxtında müdaxilə əsasında alovun qarşısı vaxtında alınmışdı. Üstündən 5 gün keçməmiş evə yenidən od vurulur. Bu dəfə alovun qarşısını almaq mümkün olmur. Ev tavanı ilə birlikdə tam yanıb, külə dönür. Kürdəmir rayon polis şöbəsində də təsdiqlənir ki, ev qəsdlə yandırılıb. Hadisədən 3 ilə yaxın vaxt keçməsinə baxmayaraq, cinayətin üstü açılmayıb. Qeyd edək ki, evin sakinləri hər iki qardaş hərbiçidir. Mən Qarayev Famil Adil oğlu. Yəni, öz kəndimizdə 20 saat həyət içində özümüzə məxsus 2 otaqlı ev inşa etdirmişdik iki qardaş. Və 2021-ci ilin dekabrın 6-sı günü saat 6 radələrində səhər-səhər bizim evə od vurulmuşdu. Və qonum qoşunu və qardaşımın görməsi nəticəsində alovun qarşısı alınmışdı. Və Kürdəmir Regional Fövqəladə Hallar Nazirliyinin mərkəzindən məlumat verilmişdi. Gəlmiş, yanğın söndürmə mərkəzi gəlmişdi. Evə ciddi o qədər ziyan dəyməmişdi və qonum qoşun köməkliyi nəticəsində yanğın söndürülmüşdü. Və o zaman bizim elektrik boşluğu idi. Biz müəyyən elədik, Fövqəladə Hallar Nazirliyində müəyyən elədik ki, bu toqdan ola bilər. Və onlarla razılaşdıq. Evi aradan təmir elətdirdik. Polis əməkdaşları gəlmişdi. Əməkdaşlara məlumat verdim ki, bəli, bu ev qısa qapanmadan yana bilər. Getdi. Həmin gündə elektrik avadanlıqla ayrıldı. Evdə təmir işlərinə davam elətdirdik. Və onun hadisədən 5 gün müddətindən sonra 11 dekabrdan 12-sinə keçən gecə evə od vuruldu. Ev tamamilə yanıb kül olmuşdu. Biz həmin hadisə yerinə gələn zaman ev tamamilə yanaraq külə dönmüşdü. Və polis əməkdaşlarına məlumat verdik. Fövqəladə orqanlara məlumat verdik. Hadisə yerinə gəldilər, baxış keçirdilər. Müəyyən olundu ki, Ədliyyə Nazirinin ekspertiyası təyin edildi və ekspertiyanın rəyini aldıq ki, bəli, bu ev qəsdən yandırılıb. Və neçə müddət Kürdəmir rayon polis şöbəsinə getdik, gəldik, məlumat verdik. Anar Əliyevə məlumat verdik. Dedi, bəli, bu hadisə tamamilə araşdırılacaq. Hadisədən 3 il keçməyinə baxmayaraq, 2 hərbiçi olaraq biz adiyyəti olaraq qurumlara da müraciət elədik. Heç bir qurumlardan müsbət nəticə əldə edə bilmədik. Və həmin gündən 3-cü ilin içindədir ki, bir çarəsiz qalmışıq. Biz xahiş edirik Cənab Nazir, Daxili İşlər Nazirliyindən, Baş Prokurorluqdan, Cənab Prezidentimizdən, birinci xanım Mehriban xanım Əliyevadan xahiş edirik ki, biz ailəyə köməklik göstərəcəksin.